Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, bizdə şükür yaxşıyıq. Qar yağır yenə, bütün hər yer qar da görürsünüz. Baxın deyirsiniz, qar qar. Ay, belə qar olmasa yaxşıdır. Yıxılacaqdım. Çox yağır, həddindən artıq. Belə yağa bir gün, iki gün. Sonra ya, əriyə təmiz qutara, hə. Yoxsa belə qar... Bunun belə qar deyil, ha. Bunun altı da buzdur, şişə kimi bu, təkərlərin izi. Yəni, ayağı sərbəst qoyursan, deyirsən, qardır. Amma ayaq xəbdən zivir də, yəni altı şişədir. Ancaqdım bezir. Səhər-səhər çıxdım bir dənə petruş qalmağa. Günay su pişirəcək. Gidək görək, necə supdur, gürcü supu. İndi onu da əlimi iliştirdim, yenə bir şey satmayan bir şeylərdən aldım. Gedirəm evə. Gəldim, çay almışam. Bir dənə aromatlı çay aldım. Bir dənə də bu, ikisində Əhməd çayı almışam. Biri klasikisidir, biri də Berqadır. Bu Berqa, o alırdım yəni, Azərbaycanda olan. O mağazinə çox uzağa getmək lazımdır da ora, Aptovoya. Mən də əslində uca çox tünd olmamaq şərtində mən də xoşlayıram o Berqa çayını. İndi baxdım, Əhməd çayının var idi. Bu pitoşqada da çox bahadır bu çaylar. Bu 300 neçə idi, bu da 200 neçə idi. Bahaydı. Hələ açmamışam, istəyəndir. Cunaycım, Elvar da xoşlayır aromatlı çay. Qızıl gül gətirmişdi Cunay mənə çayın içində atmağa. Onu da atırdım, o da qutarır uca, bircə damcı qar. Bu da sadədir, Berqa kimi çox belə tünd deyil həqiqətən də. Almaq olar. Bunu az atın. Sonra bundan da qatın. Ben de iyisi yok, ben heç ne iyisi yok. Burada uşaq belə çıxardı, ağzına yemək belə. Burada işi yemək belə belə, çıxasın, bana ayşə. Hə, hə, yeməsin. Belə çıxardı. Qayıldı olsun. Qaqdan mı suçlu qoydular mənim? Bu çayını, elektron çayını öyrəşəndən, bu çaydanın qaynamağını gözləmək mənim üçün çox zulm olur da. Elə uzun çəkir ki, səbrim çatmır. Orxan zakaz eləyibdir mənə elektron çaynik. Özüm seçmişəm, düzdür. İndi səhər inşallah yəqin gələr. Görək o necə olacaq. Çaydan gəlcəm elə. Xaldin 2 dənə doğranmış batonu çıxat verməyəm. Xaldin 2 dənə? Hə. 3 yumurta ilə yumurtalı çörək qızardacaq. Biraz yumurtasını artıq eləyəm. Biraz da süd atacaq. Köhlənməsin.
Böyle çağırmak lazım da gel. Yaxşı. Yani birazdan da gelir. Çok dursa gel, dursa. Gel. Gel. Ata. Ay sen akıl tattı. At attı. Ha. Çok tembel uşaqsan ha. 5 dəqiqə çəkmədi. Ha. Cunay sopunu pişirdi. Hazırdı, bilmirəm. Çəkdi, çəkmədi. Zaryatkası öldü kameranı. Sonra qoydu, bilmirəm, hazır olanda. Çəkdi, yox. Petruş qalxırdı, doğradı, töktü. Bənim fikrimiz vardı. Biraz yüngül yiyək, yüngül yeməklər hazırlayım. Elə Cunay fikirləşdi ki, bu sopu hazırlasın. Çıxdı bu günləri. Qonşumuz gəlmək istəyiblər. Orxan dedi və mən dedim ki, həmişə mən bu fikirlə gedim də mənim aynıdan qonağım çıxır plansız. Təzə ikinci dəhə mağazinə gedəsi oldum. Gedəkiniz ki, kələmim az idi. Dedim, az olur. Çünki salat həqiqətən də sevilir. Hamı xoşlayır. Ailədə də hamı sevir. Qonaq da gələnlərin hamısı sevir. Ona görə bir salat hazırlayacağım. Yüngül var. Toyuq aldım. İstəyirəm toyuq kartuşka ilə nəyəsi bir şey qoyum. Tofkiya pişdim. Burada da suxarik. Çörək var idi. Elə mağazindən özüm suxarik almadım. Sırf batın var idi. Köhnəlmişdi oca. Ay, birin çörəyi idi. Dedim, bunu geç doğradım. Suxarik hazırlayacağım. Buna mən quru sarımsaq vuracağım. Bir dəfə hazırlamışdım. Svej sarımsağına. İki dəfə daha doğrusu hazırladım. Svej sarımsaq əzdim. O xoş gəlmədi. Həqiqətən svej sarımsaq belə bir qəribə iyi vurdu, qızardı mənəsə. Xoş gəlmədi. Düzdür, yeyildi. Uşaqlar yemədi. Biz böyüklər yedik. Supa falan qatdıq. Amma belə yeyilmədi. Ondan sonra quru sarımsaq aldım. İstifadə elədim. Xoşuma gəldi. Nə vuracağım? Quru sarımsaq, duz. Bir balaca çox ac olmasın deyə bir balaca pul biber vurub. Biraz duru yağ. Bir balaca da su bəlkə atdım. Bir balaca o yağ artırsın da yağ belə çox olmasın. Qatım qoyum tofqıya orada qızarsın. Öz işində olsun. Mən də başlayayım. Toyuğumu qızardım. Toyuq da sinəsi yoxdur. Məlum bayramda hamı ancaq salat hazırlayır. Toyuq sinəsi qalmayıb mağazində. Mən də evdə hinduşkanın sinəsi var idi. Ayrı qoymuşdum. Əslində bu toyuğun sinəsindən də götürə bilərdim. Bilməyəm. Çıxatdım. Biraz oradan tanışqanın ətindən götürürəm sinəsindən. Qoyaram, o qızarar. Yox, qızarmaz, qaynayar. Ət çünki beynində var idi, dedim, qızardım ən axırda. Qızarmış şəkildə hazırlayım. O nəsə, çox da xoşlamıram onu. Məsələn, kafedə, restoranda yiyəndə sən o oradan hazırlayıb, həmən də qızardıb gətirələr, istil olur, yaxşı olur. Amma belə qalacaq, boyadır, sinə qızarmış qalanda çox pis olur. Alça turşusu yox, o nə deyirlər, zoğal turşusu pişirmişdim, onunla da vurdum belə. Kartoşka marinat elədim, üstünə folyo örtürəm, həmişə normalda çox üstünə ikinci list örtürəm. Folyo örtdüm, sırf sıçramasın deyə, tofqanın içində pişir, sıçrayır, bütün tofqanın içi batır. Ondan da belə ağzını bağlı pişirdim, ən axırda. Məsələn, suyu çox çıxıbsa, qəşək qızarmayıbsə, üstünü açdın, 5 dəqiqə, 10 dəqiqə itixotda qızardı, götdü. Duxovqan isə təmiz qalır. Geçsin pişməyə. Hayan bir dənə kartoşka istədi məndən soysun. O kartoşkanı nə gün də soydu. Sonra çixli-çixli dedim ona oynatmaq üçün doğra. Nə qədər istəyirsən, doğrayıb, tabi elə çimdik-çimdik doğrayıb.
Həmini kəsərsən, ha? Вот поэтому мы можем жить длинными ногтями. Вот так я и лезу. Mən də o tərəfdə salat işi ilə məşğulam. Çələmimin çoxusunu atxoda gedib. Buraları yığışdırım, ondan sonra qatışdırım, qoyum xaldan ki, biraz özünə gəlsin salat. Ayla, sən biraz oradan çəkirsən, mən o zibilin yerini açıb yığışdıra bilərəm. Ayaqdan sənə gözdürüm, sən görürəm ki, xırdaldıqca xırdaldıqca bu qatışdır. Yoruşqam. Qobat bir dənə o. Adına razı ver, Beyzən. İstat, ona yusir. Mən deyirəm, bu salatda nə çatmır? Suxar kimi tökməmiş aparım. Elə ki, gözəl görsəndir ki, belə suxariksiz. Salatın son halı. Sevimli salatımız. Heç bezmədiyimiz salat. Deyirəm. Qonağı var. Kimin? Zərifətlə dedim ki, günəyimizə qonaq gəldi, dur stola. Getdim hamama, gəldim ki, həqiqətən də açıb dur stola. Hazırda nə olacaq yəni? Nə olacaq bundan? Bir də gəlməcə, onu sevindim. Gəl, gəl. Gəl, gəl. Qonaqlarım getdi, növbə gəldi yığışdırmağa.
Aslında otura-otura çox qablarımı, burada kunada oturulmuşsun, çox qablarımı yumuşam. Demək olar ki, bir dənə ortadakı yeməkləri boşaldıb, bir-iki çıxan qabı yiyəcəm. İşim olmayacaq. Mənə hamam prob eləmədə. Nə prob eləsən, ha, prob elə, sənəm də biri. Merengovi qorulet gətirmişdi. Hazır qonşum. Yəni də salat. Əslən unutdum, o merengovi salatı, boş merengovi salatı. Merengovi ruleti çəkməyə qəşək hazırlamışdım. Yəni qusok qalıbdı, elə ayağına onu yeyir. Hələ bu ən az qabdır da görürük. Qabı yumuşam, yığışdırmışdım. Bu da indi çıxanlardır. Çayı da qoydum istəsin. Günayla axırıncı gecə baş-başa içdi. Çay rutinimizi içib yatmalıyıq bundan yığışdırandan sonra. Hər axşam günü bitirəndə bir ikimiz tək bir stəkan içməsək yatmırıq. Yəni qonaqla da, qonaqdan da sonra vərdişimizdir da. Bizim millətin çay içmə vərdişi. Mən də bunları tez yuyum, yığışdırım. Günayda çağırıram. Biz sayımızı itirik. Siz də yəni izləyin videomuzu. İnşallah sevərək və bəyənərək izlədiyiniz bir vlog olar. Sağ olun. Hələlik səhər inşallah görüşərik.